Amma əgər ondan asılı vəziyyətə düşmürsənsə, mən düşünürəm ki, bezirsiniz. Orada belə hisslərin idarə olunması çox böyük əhəmiyyət kəsb edir. İndi biz deyirik burdan gedin yeyin. Adamlar yox. Bu deyil. Bu demək deyil. Yəni iki tortu Nəyə başlamışıq, qarşılanır. nədən danışırıq ki, gedin yeyin. Azad hiss eləyirsiniz. Bu biraz belə düşünürəm yaxşı mövzudur, amma çox biraz individual yanaşma tələb eləyir. İnsanın xarakterini biraz bilmək lazımdır. Nə bilim, biraz bəzi şeyləri, bəzi şeyləri müəyyənləşdirmək lazımdır. Bunu hər kəs də məncə eləyə bilməz. Özünü tanıyan adamlar eləyə bilər. Özünü hardakı stop edə bilirlər. Məncə onlar daha yaxşı bunu edə bilər. Bu hormonal mövzulardan girmişkən, gənc qızlarımızda da indi bu dəqiqə hər şey tezləşib, zaten menstrual dövrəm də tezləşib. Baxırıq ki, qidadan artıq onların, misal üçün, cinsiyyət orqanları daha tez inkişaf etməyə başlayır. Misal üçün, deyirlər ki, əgər sən çoxlu dərmanlı çiyələk yemisənsə, əlbəttə ki, bu sənin sinənin daha tez böyüməsinə gətirib çıxar. Təbii olmayan toyuqdan, hansı ki, bu indi dükanlarımızda hər dəqiqə başı döşəti adı altında aldığımız, misal üçün deyirlər ki, əgər sən bundan daha çox verirsənsə qızına və yaxud elə oğluna, oğlanlarda da çünki bu hormonal pozuntular baş verir, zaten oğlanlarda da sinələr. Burada bunlar baş verir. Bax, bu özü böyük bir, necə deyim sizə, gələcəyin fəlakəti deyə bilərəm. Mən hansı ki, hər evdə analar özləri bişirərək, özləri mağazadan pul verib, bahalı çiyəli çıxan kimi birinci alıb gətirmişəm, sənə verirəm və yaxud da qışda pomidor yemək kimi. Bunu öz süfrələrinə, öz uşaqlarına sunurlar. Bunun fəsadı, keçmişi, indisi, gələcəyi. Mən düşünürəm ki, hələ biz o mövzularda Avropa və Amerikaya nisbətən daha şanslı yerdəyik, daha şanslı bir, nə bilim, şərait altındayıq ki, yəni biz heç olmasa indi kənd çolpası tapa bilirik. Nə bilim, hətta xiyarın, pomidorun belə müəyyən bir formada biraz təmiz versiyasını tapa bilirik. Mən düşünürəm ki, o qaydalara riayət eləmək lazımdır ki, meyvə, tərəvəz, xüsusən də məsələn çiyələk də, o təzə çıxanda çiyələk az qala bir adamın əli boyda olub, baş boyda çiyələklər. Yəni biz bunu bilməliyik ki, yəni çiyələk ömür boyu belə olmayıb da, yəni görün də ona nə qədər nələrisə vurulub. Yəni heç olmasa da dadı da olmur, lazım deyil də yemək. Bu baxımdan məncə Azərbaycanda bunu kontrol eləmək olar ki, diqqət eləmək lazımdır. Yəni toyuq, broilerlər yox, məsələn, daha çox kənd çolpası. Kənd toyuqları da, yəni bunlar özü də bir məncə absurddur. Yəni kənd toyuğu həqiqətən faydalıdır yoxsa yox? Kənd toyuğu da indi tapmaq çətindir. İndi orada da kateqoriyalar var axı, nə bilim, heyətdə saxlanılan, inkubator çıxılıb, nə bilim, yeriyən, yeriməyən. Çoxdur da növlər. Ona görə də bilmirəm, amma mənim şəxsən bir tanışım var idi, hansı ki, o insan sırf yumurta işi ilə məşğul olurdu, hansı ki, broiler yumurtası da və o insan qeyd eləmişdi ki, belə deyək, biz bu yumurtaları, toyuqlar yumurtasını deyə, toyuqları inanılmaz dərəcədə çox yaxşı bir formada bəsləyirik. Və orada məsələn biz indi danışırıq da kənd yumurtası yaxşıdır, broiler yumurtası yaxşı deyil falan. Onlar qeyd edirdi ki, yəni bizim toyuqlara verdiyimiz hətta o qidalı yeməklər heç o kənd toyuğunun yediyi otda yoxdur. Və iddia edirlər ki, yəni məsələn broiler yumurtası kənd yumurtası ilə demək olar ki, eyni səviyyədə insanı bəsləyir. Və hətta broilerlərdə də belə, indi Azərbaycan reallığını sözün açığı, yəni belə deyim, araşdırmamışam. Ancaq məsələn Amerikanın sənədli filmlərinə falan baxmışam ki, bəzi markalar var ki, çox xüsusi bir formada məşğul olurlar ki, yəni həmin o broilerlər aşırı dərəcədə qarmonla və yaxud da ki, zərərli maddələrlə doldurulmasın. Yəni buna da nəzarət var, amma yenə də onsuz biz 21-ci əsrdə bizim qidalarımızın çox böyük əksəriyyəti məncə zəhərlidir. Mən elə düşünürəm. Çünki onsuz da hava o deyil, nə bilim, hər şey heç nə o deyil də. Torpaq o deyil. Bəli. Hətta torpaqdan belə
Çıxan göyərti də məsələn deyirlər ki, göyərti təbiidir, bunu yeyin falan. Torpağın özü qidalıdırmı? O da var. Hətta məsələn bəzi anti-aging həkimləri mütləq bir formada müəyyən bir mineral droplar var, damcılar var ki, yəni yediklərimizin hamısına onu əlavə eləməyi bizə tapşırır, tövsiyə eləyir ki, yəni siz onsuz da o göyərtini yeməklə elə düşünürsünüzsə ki, sizə nəsə almırsan, bunu əlavə elə ki, olsun.